Salam dəyərli izləyicilər, hərbinizə xoş gəltdik. Bu videoda sizlərlə 4-cü sinif monitorinq imtahanında istifadə olunacaq cavab kağızı barədə təlimat videosu ilə tanış oluruq. Detallı şəkildə hərbiniz videonu sona qədər izləməlisiniz ki, cavab kağızından necə istifadə edəcək, nələrə diqqət yetirməliyik. Əminəm ki, çox şagird artıq cavab kağızı barədə məlumatlıdır. Müxtəlif imtahanlarda zaten cavab çağızlardan istifadə olunur, amma yenə də detallarına toxunacağam ki, ola bilər kimisə məlumatı olmaz və ya təansə bir məqamı yanlış bilərsiniz. İndidən detallı şəkildə öyrənək ki, gələn imtahanda bununla bağlı bir sıxıntı yaşamayaq. Cavab çağıızı dostlar bir neçə hissədən ibarətdir. Yuxarı hissə kodlaşdırmanın şəxsi məlumatlar hissəsidir. Bura nələr daxildir? Ad, soyad və atadır. Daha sonra Aşağı istədiyisə digər kodlaşdırma məlumatlarıdır. Aşağı sol tərəfdə ümumi məlumatlardır. Bura sizin adınız, soyadınız və ata adınız sadəcə əl vasitəsilə yazılacaq. Həmçinin məktəb adı, bir də şəhər və ya hətta hansı rayonudur, onu qeyd edirsiniz. Bölmənizi, variantınızı və cinsinizi qeyd edirsiniz. Məktəbinizin UTIS kodunu və şagirdli olaraq sizin UTIS kodunuz nədirsə, onu oraya qeyd etmək lazımdır. Daha sonra kodlaşdırma üzrə tədris dili və riyaziyyat üzrə olan hissələrdə doldurmalısınız. İngiləz dostlar, gəlin detallarına gedək. İndi ümumi məlumat verdim. Əvvəlcə ad və soyad hissəsi üzrə, yəni ümumi məlumatlarda gəlin məlumatlarımızı qeyd edək. Məsələn, şagirdin adı, soyadı və atasının adını şərt olaraq yazıram. Əli Quliyev Atadı da olsun Adil. Şərt olaraq bu şəkildə yazıram. Yəni siz də müxtəlif formada yanaşmalar edə bilərsiniz. Məktəb, məsələn, 5 saylı məktəb və yaxud özünüzün məktəbini yada yaza bilərsiniz. 5 saylı. Şəhərdə məsələn, şəhər adı olaraq yazıram, Abşeron. Rayonu. Yəni belə yazmağımız kifayətdir. Ola bilər hansısa bir təlimat verərlər ki, məsələn, məktəbin adını ümmi detallı yaz, onda detallı yazacaqsınız. Yəni təlimçilər zaten sizə detallı təlimatlar verəcəklər. Bu oldu ümumi məlumatlar hissəsi. Daha sonra burada bölmə, variant və cins hissələrini görürsünüz. Məsələn, siz Azərbaycan bölməsində oxuyursunuzsa, Azərbaycan bölməsini dairə almağınız lazımdır. Bunu da işarələyən zaman diqqətli olmalısınız. Kamera çıxma olmaz, mümkün qədər diqqətli olun. Yəni bu formada işarələdiniz yetərlidir. Ştapsanızın variantına baxırsınız. Məsələn B variantıdır şərt olaraq deyirəm. Siz burada B-ni işarələyəcəksiniz. Əgər A variantıdırsa A-nı yazacaqsınız. Bölmə olaraq həmçinin rus bölməsi olan şagirdlər rus bölməsinə, Gürcüstan bölməsi olanlar, yəni gürcü bölməsi olanlar C ü hissəsini işarələyəcəklər. Cins olaraq kişi və qadın var, təbii ki, hər kəs öz cinsini yazır. Məsələn, mən şərt olaraq kişi cinsini burada işarəliyirəm. Hər kəs öz cinsini burada işarə edir. Bu çox vacib deyil, dostlar. Sadə statistik məlumat üçün təhsil institutu bunu sizdən tələb edir. İşarələyəndə siz qələmlə daha yaxşı işarələyə biləcəksiniz. Sonra məktəbin UTIS kodu və şagirdin UTIS kodu var. İndi mən burada şərti bir ə, ədədlər yazacağam, amma siz diqqətli olursunuz. Hər bir şagirdə məktəb tərəfindən zətn bu kodlar verilir. Məktəbinizin UTIS kodu da, sonra şagird olaraq da sizin UTIS kodunuz var. Onu müəlliminizdən soruşarsınız. Hər biriniz, yəni bu kodlara sahib olacaqsınız. Zətn orada da sistemdə olacaq, vərəqlərdə rahat formada hər biriniz yaza biləcəksiniz. Yəni bu sıxıntılı məsələ deyil. Məsələn də şərti olaraq yazıram 1 0 2 3 4 5 6 7 8. Məsələn, məktəbin notis kodu budur. Şərt olaraq yazıram, dostlar. Ola bilsin məsələn, nə bilim, 4 rəqəmlidir, 5 rəqəmlidir. Nəy verəcəklərsə onu yazacaqsınız. Bir nöqtədən bir işarəliyirsiz. Tam işarələmək lazımdır. İndi mən burada birkisini göstərəcəm. Sonra 0-ın altından 0-ı, 2-nin altından 2-ni. Siz təkrir edirəm, tam dairə almalısınız. Mən sadəcə göstərir üçün yazıram, ona görə qısaltaraq yazıram burada. Burada da yazdım 4-ü. Yəni nələrdirsə onları yazdınızsa qurtardı getdi. Sonra eyni qayda üzrə şagird Otis kodunda yaza bilərsiz. Məsələn 352 yazıram. Daha uzun olacaq təbii ki, siz orada həmin bütün rəqəmləri yazıb kodlaşdıracaqsınız. Burada 3-ü rəngləyəcəksiz, daha doğrusu dairə alacaqsınız. Burada 5-i, burada da 2-ni dostlar. Bu belə. Sonra keçək ad hissəsinə. Yuxarı hissədə bizim ad hissəmiz var. İndi məsələn mən şagirdin adını şərt olaraq əl yazdım. Ad hissəsinə diqqət yetirirsiniz. Bura yazırsınız ə, bura l, bura da i. Sonra ə hərfinin altından ə xanasını tapıb işarələyəcəksiniz. Bura yazdım ə. Sonra l-nin altından, yəni ikinci sırada l hərfinı tapmaq lazımdır. L burdadır. Bunu yazacaqsınız. Sonra iyin altından da iyni şarxlamaq lazımdır. 3-cü yerdə də i hərfinə işarələyəcəm. Təkrarlayım, yəni tam dairəli almaq lazımdır, dostlar, kənara da çıxmaq olmaz. Eyni qayda üzrə soyadınızı da yaza bilərsiniz. Məsələn, mən burada yazdım Quliyev. Q U L İ Y E V. Burada necə yazmağınızın bir sıxıntısı yoxdur. Əsas aşağı hissədə hərfləri kodlaşdırdığınız önəmli məqamdır. Yəni burada lap Həttiniz pis olsa belə, onu kompüter nəzərə almır. Əhəmiyyətli olan kompüter məsələn burdan baxacaq q hərfinə. Siz burada q hərfinə düzgün dairə almışınızsa bu yetərlidir. Eyni qayda üzrə u, l, i, y, e və bütün hərfləri tam doldurmaq şərtilə yazmaq lazımdır. Atadır, məsələn mən adil yazmışdım hər kəs öz atadını yaza bilər. Bu şəkildə dostlar. Burada A-nı işarələyəcəksiniz. Sonra burada B-ni işarələyəcəksiniz. Və fərq eləyəndə hamsına getmirəm, burada i-ni, burada da l-ni. İndi keçək kodlaşdırma hissəsinə, yəni cavablarınızı necə yazacaqsınız. Aşağı hissədə əvvəlcə tədris dili var. Yəni Azərbaycan dili, rus dili, hansı dili keçirsənizsə, onu kodlaşdırmaq lazımdır. 1-ci sualın cavabı məsələn C tapmışınızsa, burada C-ni işarələmək lazımdır. 2-ci sualda məsələn A tapmısınızsa A-nı işarələyəcəksiniz. Təklir edirəm indi mən kompüter üzərindən göstərdiyim üçün biraz kobud görünə bilər amma rahat şəkildə hər biriniz qələmlə bunu dairəyə ala bilərsiniz. Bütün sualları dostlar yazırsınız. Ola bilər hansısa sualı yaza bilmədiniz, yəni cavabını tapmadınız. Monitorin imtahanlarında səhv düzə aparmır. Yəni çalışın bütün sualları yazasınız. Heç bir sualı boş saxlamaq olmaz. Yəni bilməsanız belə variantı təxmini yazın. Əgər bəxtiniz gətirsə, ehtimalı 1/4-dür əlavə bir bal qazana bilərsiniz. Digər məqam dostlar riyaziyyatla bağlıdır. 31-dən 60-a qədər olan suallar riyaziyyat suallarıdır. Riyaziyyat suallarından eyni qayda üzrə 31-dən 57-yə qədər yazırsınız. Son 3 sual isə açıq suallardır. Son ilki qaydalara əsasən açıq suallar cavab olaraq ya bir rəqəmli ya iki rəqəmli olur. Amma növbəti ildə məsələn üç rəqəmli, dörd rəqəmli də olsa, hansısa ki, cavab kağızında onu dəyişəcəklər. Yəni cavabları fərqlidə ola bilərsiniz. Onu görə diqqətli olmalısınız. Baxacaqsınız ki, açıq test 58. Fikir verin, 58-ci testdir. Cavabın məsələn aldınız 17. Bura yazırsınız 17, burada 1-i işarələyəcəksiniz. Burada da 7-ni işarələmək lazımdır. Məsələn, sual 59. Cavabı 5 tapmısınızsa, sadəcə 5 yazırsınız, başqa nəyisə ehtiyac yoxdur və burada 5-i işarələyirsiniz. 60-da məsələn tapdım 73. Burada 7-ni işarələyəcəksiniz, burada da 3-ü. İndi bir dənə xananı tam yaxınlaşdıracam. Tam olaraq necə rənglənməlidir onu göstərəcəm. Məsələn 44-cü sual deyək cavabı tapmışıq A. Siz onu bax bu formada dairəyə alırsınız. Sonra içərisin yavaş-yavaş doldurmaq lazımdır. Çox kənara çıxmaq olmaz dostlar. Belə də işarə eləyə bilərsiniz, amma daha belə yazmaq, nə bilim belə yazım, belə yazım, belə bir şeylər etmək lazım deyil. Diqqətli olun. Yəni bax belə də getmək kifayətdir. Bunu da göstərimiz istə. Əsas hərfin üzərini işarələyirsiniz. Yəni bu mexanizm, yəni bu proqramın mahiyyəti nədir? Orda lazer hərfin üzərinə vurur. Yəni bütün hərflərə baxır. Hansı hərfin üzərində? Yəni hərfi görmədisə onu işarələnmiş cavab kimi götürür. Yəni prinsip budur. Burada qeyri-adi bir şey yoxdur. Lazer buna toxunur hərfi. Baxır ki, məsələn, 43-cü sualda onu işarələmişsiniz. Amma burada məsələn B variantının üstünə bir X qoysanız, lazer onu tam oxuya bilmir. Yəni lazerin beyni buna proqramlaşdırılıb ki, təkrarlayıram, yəni bu hissədə hansısa bir dairə görürsə, işarə görürsə, tam hansısa ki, hərfin üzərinə örtüb onu doğru cavab kimi qəbul edir. Bir sualda iki doğru cavab ola bilməz, yəni iki nənə variantı işarələmək olmaz dostlar. Belə, ümid edirəm faydalı bir video oldu. Videonu bəyənməyi və ətrafınızda olan digər insanlarla paylaşmağı unutmursunuz. Təkrarlayan PDF versiyası şərh bölməsində var, aşağı istədəmçinin açıqlama bölməsində. İkisində də yerləşdirirəm ki, hər kəs baxa bilsin. Təşəkkür edirəm hər birinizə, sağ olun. Bir sonrakı izahlarımızda görüşərik, hələlik.